22. Əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, değerli izleyiciler. Son bir neçə gündə Xankəndi, Xəlfəli, Turşusu və bu marşruttan şimala keçən Xankəndi, Kosalar, Mirzələr, Turşusu yollarında ermənilər tərəfindən qeyri-qanuni tikinti və təkmilləşdirmə işlərinin intensivləşməsi Azərbaycan ordusunu hərəkətə keçirdi. Neçə müddətdir ki, bu yollardan həmçinin qeyri-qanuni erməni silahlı dəstələrinin döyüş mövqelərinin təminat və təchizatını həyata keçirmək üçün istifadə olunduğu qeydə alındı. Buna qədər Azərbaycan Rusiya sülh məramlılarına çoxsaylı müraciətlər etsə də, ermənilərin qeyri-qanuni əməlləri davam edirdi. Təbii ki, Azərbaycan öz suveren ərazilərinə Ermənistandan gizli yollarla silah, sursat və canlı qüvvə daşımasına həmişə göz yummaq niyyətində deyildi və bu haqda dəfələrlə ən yüksək səviyyədə xəbərdarlıq edilmişdi. Bölgedeki sülh məramlıları da məlumatlandırılmışdı. Yeni müsavat yazır ki, buna göre de Azerbaycan separatçılara karşı özü harekete geçti ve ermenilerin bütün silah taşınan yolları nezarete götürüldü. Bundan elave Rusya sülh məramlılarının müvəkkəti yerleştiği Azerbaycan ərazisindeki qeyri-qanuni ermeni silahlı dəstəsinin üzüvləri Füzuli rayonunun yuxarı veysəli yaşayış məntəqəsi istiqamətində de kent təsərrüfatı işleri ad altında səngərin mühendis cihetten hazırlanması məqsədilə qazıntılar aparmağa cəhd göstərib. Bölmələrimiz tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Azərbaycan bəyan edib ki, baş verə biləcək istənilən qarşı durmaya görə məsuliyyət Ermənistanın üzərinə düşür. Beynəlxalq ictimaiyyət sülh sazişinin imzalanmasında maraqlıdırsa, Ermənistanı təxribatlara son qoymağa və prosesin pozulmasına yönəlmiş addımlardan əl çəkməyə məcbur etməlidir. İndi əsas diqqət Laçın yolunda postun qurulmasına yönəldilib. Yada salaq ki, Prezident İlham Əliyev ötən ay Amerika Birləşmiş Ştatlarının dövlət katibinin vasitəçiliyi ilə Münhendə keçirilən görüşdə həm Zəngəzur dəhlizinin hər iki başında, eyni zamanda Laçın rayonu ilə Ermənistan arasındakı sərhəddə nəzarət buraxılış məntəqələr yaradılmalıdır təklifini rəsmi olaraq irəli sürüb. Amma Bakının rəsmi şəkildə irəli sürdüyü, Amerika Birləşmiş Ştatları tərəfindən də dəstəklənən təklifə hələ də İrəvanın bir mənalı cavabı yoxdur. Ən müxtəlif bəhanələrlə bundan yayınır. Üstəlik yolun güya bağlı olması ilə bağlı hər gün dünyaya yalan məlumatlar ötürür. Son olaraq Azərbaycan Prezidenti İlham Əliyev, Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişel ilə telefon danışığı zamanı Laçın-Xankəndi yolu ətrafındakı vəziyyətə də toxunub. Azərbaycan Prezidenti qeyd edib ki, bu yolun güya bağlı olması ilə əlaqədar Ermənistanın irəli sürdüyü iddialar tamamilə yalandır. Belə ki, 2022-ci il dekabrın 12-sindən bugünə dək Rusiya sülh məramlılarına və Beynəlxalq Qırmızı Xaç Komitəsinə məxsus 5000-ə yaxın nəqliyyat vasitəsi, tibbi yardıma ehtiyacı olan şəxs və onları müşahidə edənlər bu yoldan keçiblər. Real Partiyasının siyasi komitəsinin üzvü Natiq Cəfərlinin bildirdiyinə görə, Rusiyaya, Ermənistana, dünyaya açıq demək lazımdır ki, əgər gizli bir işiniz yoxdursa, Laçın yolundan ancaq dinç əhali gedib gəlirsə, ərzaq və digər ləvazimat daşınırsa, nədən Azərbaycan öz sərhədində buraxılış nəzarət məntəqəsi qura bilməz? Bunun nə ziyan ola bilər ki? Yox. Əgər siz o yolla silah-sursat daşıyırsınızsa, terrorçuları silahlandırmaq üçün istifadə edirsinizsə, o zaman bizim də təhlükəsizliklə bağlı addımlar atmağa haqqımız, hüququmuz var. Lavrovun Rusiyanın, Ermənistanın həyasızcasına 10 noyabr sazişində bu nəzərdə tutulmayıb demələri boş sözdür. Lap yaxşı, olmayan nə varsa Azərbaycan qanunları ilə tənzimlənir. Ölkə 10 noyabr sazişi ilə deyil, Azərbaycan konstitusiyası ilə idarə olunmalıdır. Sərhəd məsələsi məhz konstitusiyada təsbit olunub tənzimlənir. Politoloq Elxan Şahinoğlu isə məsələni bu cür şərh edib. Nə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun Bakıya və İrəvana səfərləri, o cümlədən Azərbaycanlı və erməni həmkarları ilə mütəmadi görüşləri, nə də Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinkenin Bakıya və İrəvana tez-tez etdiyi telefon zəngləri sülh prosesini sürətləndirir. Prezident İlham Əliyev Antony Blinken ile telefon danışığında Azərbaycanın Laçın yolunun Ermənistanla sərhədinin son nöqtəsində sərhəd keçid məntəqəsinin yaradılmasının labüdlüyünü bir daha onun diqqətinə çatdırıb. Lavrov bundan xəbərdardır. Ermənistan hakimiyyəti ilə Qarabağ separatçıları da Laçın yolunda sərhəd keçid məntəqəsinin yaradılacağını anlayıblar. Bir sözlə, hamı bu və ya digər şəkildə Laçın yolunda sərhəd keçid məntəqəsinin qurulacağına hazırdır. Sərhəd keçid məntəqəsi bütün nəqliyyat vasitələrinin, o cümlədən Rusiya hərbi kontingentinə aid olanların da yoxlanılmasını diktə edəcək.
Avropa ölkələrinin bir qismində Laçın yolu açıqdır argumentimizi eşitmək və qəbul etmək istəmirlər. Halbuki səfirlərimiz çalışdıqları ölkələrdə Azərbaycanın öz ərazisində Laçın yolunda sərhəd keçid məntəqəsi yaratması suveren haqqıdır təbliğatını gücləndirməlidirlər. Çünki bir gün sərhəd keçid məntəqəsi yaradılanda həmin ölkələr buna hazır olmalıdırlar. İstatın sonu. Siyasi ekspert Ramiyə Məmmədova isə bildirib ki, Laçın yolunda post qurulması eləcə də Laçın rayonunun Ermənistanla sərhədində nəzarət buraxılış məntəqəsi yaradılması bölgəyə silah daşınmasını tam sıfırlayacaq. Əgər ermənilərin döyüş mövqelərinə mina, hərbi texnika aparılmırsa, onda niyə narahatdılar? Sərhəd məntəqəsi qurulacaq, Qarabağ erməniləri də yoxlanılıb Ermənistana gedib gələcəklər. Əgər Əsgəranda yaxud Ağdərədə yaşayan bir vazgen İrəvana öz maşını ilə gedirsə, bagajında qumbara avtomat daşımırsa, ona nəzarət buraxılış məntəqəsində yaxud Laçın dəhlizində olacaq posta kim problem yaradacaq? Biz büdcədən pul xərcləyib yolu çəkməmişik ki, onlar silah-sursat daşısınlar, əleyhimizə terrorçuluğu davam etdirsinlər. Bu məsələdə Avropa İttifaqının və Vaşinqtonun hər hansı etirazını görməmişik. Rusiya da son hadisəyə kəskin reaksiya verməyib. Turşusu xəlifəli yolu nəzarətə götürüldükdən sonra Moskvadan qəzəbli açıqlama da olmadısa, proses Laçın postunun qurulmasına gedir. Ermənilərin həşir salmasından danışan təhlilçinin fikrincə, üç tərəfli sənəd əldə bayraq tutmaları üçün əsas ola bilməz. Üç tərəfli sənəddə göstərilir ki, Laçın koridoruna Rus hərbçiləri nəzarət edəcək. Amma deyilməyib ki, dəhlizdən silah-sursat, mina daşımaq olar. Biz elə bir sənədə qol çəkməmişik ki, Rus hərbi maşını öndə gedərək ermənilərin xəlifəli yolu ilə səngərlərə hərbi texnika daşımasına şərait yaratsın. 10 noyabr müqaviləsində həmin bəndi göstərsinlər ki, Azərbaycan Ermənistan ərazisindən Qarabağa silah gətirilməsinə razılıq verib. Biz razılaşmışıq ki, Xankəndi və ətraf ərazilərdə qalan ermənilər başını aşağı salıb Ermənistana adam balası kimi gedib gəlsinlər. Qaydanda üstümüzə silahla gəlməsinlər. Bu mənada Azərbaycan həm sahədə, həm də masada işini aparır. Biz Rusiya ilə sahədə, Qərb ilə masada danışıqlarımızı sürətləndirməliyik. Yeri gəlmişkən, Prezident Administrasiyası Qarabağın erməni ictimaiyyətinin nümayəndələrini reinteqrasiya həmçinin Qarabağda infrastruktur layihələrinin icrası məsələlərinin müzakirəsi məqsədi ilə aprel ayının birinci həftəsi Bakı şəhərində görüşün keçirilməsini bir daha təklif edir. Yəni, biz erməni icması ilə təməslarda maraqlıyıq. Bunu Moskvada, Brüsseldə, Vaşinqtonda görməkdədir. Ona görə nəzarət buraxılış məntəqəsini qurduqdan sonra ərazilərimizdə olan erməni vətəndaşlarımız Ermənistandakı qohumlarını görmək üçün yoxlanışdan keçib gedib gəlsinlər. Artıq başqa yol yoxdur. Sitatın sonu. Dəyərli izləyicilər, sizə dünyada baş verən və ölkə gündəmi ilə bağlı son prosesləri çatdırmağa davam edəcəyik. Videonu bəyənərək bizə dəstək ola bilərsiniz. Hadisələrlə bağlı öz fikirlərinizi şərh bölümünə qeyd etməyi unutmayın. Allah xalqımızı, ordumuzu qorusun. Sağlıqla qalın. Qarabağ Azərbaycandır.